necə bir tarixdir, gözəl bir tarixdir. Həm Azərbaycan xalqı dövlət müstəqilliyimizin bərpasının 32 illiyini qeyd edir. Bundan başqa da bugün deməli Azərbaycan bayrağının Xudafərin körpüsündə qaldırılmasından da 3 il ötür və təbii ki Xudafərin körpüsünün Azərbaycan üçün tarixi əhəmiyyəti var və biz düşündük ki qonağımızı da dəvət edək elə bu haqda danışaq. Beləliklə qonağımız Milli Azərbaycan Tarixi Muzeyinin Vətən Müharibəsi Fondunun müdürü, tarixçi Şəfa Mövsümov. Hər zaman olduğu kimi sizi görməyə çox şadıq. Xoş gəlmisiniz. Sağ olun, xoş gördük. Bayrağınız mübarək olsun. Bəli, biz də sizi təbrik edirik. Çox sağ olun Şəfa müəllim. Ondan başlayaq ki, bu il deməli ilk dəfə ümumiyyətlə sözün əsl mənasında bütöv olaraq bir müstəqillik gününü biz qeyd edirik. Tam olaraq. Çünki biz artıq Qarabağımızı da qaytardıq. Artıq Xankəndidə də biz bayrağımızı ucaqdıq. Dövlət başçımız bunu etdi. Və bir tarixçi kimi təəssüratlarınızı eşitmək istərdik. Bu mövzuya aid həmçinin. Sonra isə davam edərik. Öncə dəvət üçün təşəkkür edirəm. İcazə verin, efir fürsətindən istifadə edərək bütün xalqımızı Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpa olduğu gün 18 oktyabr münasibətlə təbrik edirəm. Həmçinin Azərbaycan müstəqilliyi, üç rəngli Azərbaycan bayrağının Azərbaycan ərazisində tam dalğalanmasını təmin edən şəhidlərimizin ruhlarına rəhmət etsin arzulayaq və onların ailələrinə səbir diləyək, qazilərimizə can sağlığı diləyək. 18 oktyabr 1991-ci il Azərbaycanın dövlət müstəqilliyinin yenidən bərpası müasir Azərbaycan tarixinin ən parlaq və ən aktual səhifələrindən biridir. Məhz müstəqilliyin yenidən bərpası tarixi və hüquqi baxımından da əsaslandırmaq lazımdır. Bunun hüquqi baxımından əsaslandırılması 28 may 1918-ci ildə Tiflisdə istiqlaliyyət bəyannaməsinin elan edilməsidir. Məhz həmin sənəddir, tarixi istiqlal bəyannaməsi. Və digər sənəd isə 1991-ci ilin 30 avqust tarixində Azərbaycan SSR Ali Sovetinin sessiyasında irəli çıxan əsas məsələlərdir. Məhz bu iki sənəd əsas verdi ki, Azərbaycan özünün dövlət müstəqilliyini yenidən bərpa etsin. 18 oktyabr həmçinin Azərbaycan tarixində digər bir əlamətdar hadisə ilə əlaqədardır ki, bunu da az öncə doğru qeyd etdiniz. Xudafərin körpüsü üzərində üç rəngli Azərbaycan bayrağının yenidən dalğalanması bu təkcə sıradan bir hadisə deyildi. Bunun təbii ki, başqa bir mesajlar da vardır ki, biz, bəli, irəliyən zamanlarda bu barədə ətraflı danışacaq. Bəli, elə sualım da budur. Mənim yadımdadır. Ümumiyyətlə, həmin illər, yəni 3 il bundan əvvəl, hər dəfə biz balaca bir kəndi də götürürdük, misal, qaytarırdıq daha doğrusu. Və hər dəfə, misal üçün, əsgərlərimiz deyirdilər ki, filan misal üçün kənd işğaldan azad edirdik, filan kənd Azərbaycandır, filan ki Azərbaycandır və Xudafərin körpüsündədir. Məsələn, hər dəfə bayrağı harasa biz Sancanda qaldıranda elə sevinirdik ki, həqiqətən də bayraq dövlət rəmzidir, yeri gəlmişkən az qaldı, bayraq günündə qeyd edəcəyik. Və Xudafərin körpüsündə xüsusi bir abhava var idi, çünki Cənubi Azərbaycanda olan bizim həm vətənlərimiz, doğma insanlar. Hamısı ora toplaşırdılar, videolar var idi internetdə, mahnı oxuyurdular. Səhərdən orada düzülürdülər, gözləyirdilər ki, təki Azərbaycan əskərlərini görsünlər, təki Azərbaycan bayrağını görsünlər, o qədər darıxıblar. Və çox istərdik ki, siz məhz bax, bu hadisənin tarixi vacibliyindən bizə danışasınız. Doğru qeyd edirsiniz. Öncə qeyd edim ki, 2020-ci ilin sentyabrın 27-sində başlanmış 44 günlük vətən müharibəsi bizim xalqımızın qələbəsi ilə başa çatdı və torpaqlarımızın işğaldan azad edilməsi hər dəfə siz qeyd etdiniz ki, Ali Başkomandan tərəfindən Twitter sosial hesabında ki, o məşhur tweet ilə də əlaqədardır və oktyabr ayının 4-də Cəbrayıl rayonu işğaldan azad edildi və sonrakı dönəmlərdəki uğurlu hərbi əməliyyatlar torpaqlarımızın digər hissəsində azad edilməsi nəticələndi və məhz oktyabr ayının 18-də Şanlı Azərbaycan ordusu Xudafərin körpüsü üzərində üç rəngli Azərbaycan bayrağını dalğalandırdı və üç rəngli Azərbaycan bayrağının dalğalanması Azərbaycanın İranda yaşayan türk dilli bizim öz soydaşlarımız tərəfindən sosial şəbəkə hesablarında çox böyük bir coşqu ilə alqışlandı, belə deyək mümkünsə. Və Xudafərin körpüsündə Azərbaycan bayrağının sandırılması təkcə bir hərbi əməliyyatın təntənəsi deyildi. Bu həm də bir tarixi mesaj idi. Bu, təbii ki, Xudafərin körpüsünün salınması, onun tarixi
ve bütün orta əsrlər boyunca Xudafərin körpüsünün ve daha doğrusu Xudafərin körpülərinin başına gelen hadiselerin, faciyelerin bir qisasının alınması kimi biz bunu qələmə verə bilərik. Ve qeyd etmək lazımdır ki, Xudafərin sanki 20-ci əsr Azərbaycan ədəbiyyatında da bir yara kimi qalmışdır. Biz bunu şair Səməd Vurğunun Körpünün Həsrəti şiirində də görə bilərik. Eyni zamanda Məmməd Araz'ın şiirlərində də tez-tez Xudafərin vurğulanır. Və Xudafərin... Rəcəb Tayyib Ərdoğan da həmişə şiirlər, çox bəli, sevir bu şiirləri söyləməyə. Orada gələcəkdik. Və digər bir əsər isə mərhum yazıcımız Fəriman Kərimzadənin Xudafərin Körpüsü əsərini qeyd etmək istəyirəm. Düzdür, o əsərdə Xudafərin körpüsündən bəhs edilmir. Şah İsmail Xətai, Azərbaycan, parçalanmış Azərbaycan torpaqlarının birləşdirilməsinin simvolikası olaraq məhz Xudafərin körpüsünü romanın adını qoymuşdur. Və görünür, bu Xudafərin körpüsü anlayışı həqiqətən bir simvola çevrilmişdir. O taylı, bu taylı Azərbaycanın birləşdirilməsi simvoludur. Biz bilirik ki, 1813-cü il və sonra əlavə olaraq 1828-ci ildə Rusiya ilə Qazarlar arasında bağlanmış bu sülh barışları bizim xalqımızın tarixi torpaqlarını parçalandırdı və sonralar bizim Azərbaycanın şimal hissəsində tarixi Azərbaycan torpaqlarında məhz erməni vilayətinin və sonra erməni Respublikasının yaranmasına və daha sonra bizim Qarabağ kimi bir dərdimizin meydana çıxmasına səbəb oldu. Və bu bütün hadisələrin fonunda Xudafərin körpüsü, Xudafərin anlayışı sanki Azərbaycan xalqının bir qəhrəmanlıq simvoluna çevrilmişdi. Və şükürlər olsun ki, məhz Xudafərinin üzərində üç rəngli Azərbaycan bayrağının sancılması da elə məhz Azərbaycanın dövlət müstəqilliyinin yenidən bərpa olunduğu bir tarixə təsadüf etdi. Bunun özü də elə həm də bir mesaj idi Azərbaycanın düşmənlərinə qarşı. Əslində İlaşkanın sualının içində siz bir qədər mənim də verəcəyim sualı, amma çox sevindim ki, özümə yəni bunu ünvanlayıram ki, biraz çox da açmadınız mövzunu, çünki istəyirəm ki, o barədə biraz daha ətraflı danışasınız. İlaşın dediyi bu günlərimiz, bugünkü tariximiz, yəni gördüklərimiz, izlədiklərimiz, İlahənin dedikləri, o tayın, bu tayından baxan azərbaycanlılarımız, emosiyalarımız və s. və ilaxıra. Bəs biz əgər Xudafərin körpüsünün tarixinə gedib çıxsaq, necə yarandı, sonra təbii ki, onun da üzərində vandallıq izləri filan yaşandı, sonra bərpa olundu. Yəni, bütün bunlar haqqında istəyərdim ki, bir qədər danışasız tamaşaçılarımıza. Xudafərin körpüsü bildiyimiz kimi Araz çayı üzərində salınmışdır. Bu körpünün nə vaxt və necə salınması haqqında tarixçilər arasında da müəyyən bir mübahisələr vardır. Amma ilkin etimalara görə Araz çayı üzərində, yəni indiki Azərbaycan ərazisində bu körpünün salınmasına ilk dəfə İran hökmdarı Dara tərəfindən də deyilir. Amma o belə etimal edilir ki, çayın üzərində taxtadan bir körpü kimi salınmışdır. Yəni ilkin olaraq. Amma sonraki dönəmdə ərəblərin Azərbaycan ərazisinə gəlişinə bu daha çox təsadüf edir və ərəb tarixçiləri iddia edirlər ki, hətta Məhəmməd Peyğəmbərin dostu Bəkir İbn Abdullah tərəfindən ilk dəfə burada kiçik ölçüdə körpü salınıbdır. Bu da təbii ki, Araz çayının üzərindən keçərək Cənubi Azərbaycan ərazisinə getmək üçün idi. Təbii ki, bunun da yalnız iqtisadi və hərbi məqsədi ola bilərdi. Amma məhz indiki Xudafərin körpülərinin, yəni bu 13 tağlı və 11 tağlı körpülərin salınmasını biz 11-ci əsr Azərbaycan memarlığı nümunəsində görə bilərik. Bütövlükdə 11-12-ci əsrlər Azərbaycanda intibah mədəniyyəti sayılır. Və 1027-ci ildə paytaxtı Gəncə şəhəri olan Şəddadilər dövlətinin hökmdarı Fəzil İbn Məhəmməd tərəfindən bu körpü salınmışdır və bu körpünün salınmaqda əsas məqsədi təbii ki, iqtisadi, siyasi, hərbi məsələlərlə əlaqədardır. Və bu körpülərin sonraki dönəmlərdə də həm dövlətlər üçün çox mühüm bir əhəmiyyəti vardır və bildik ki, sonraki dönəmlərdə Azərbaycanda Monqol ağalığı, yəni Hülakülər, İlxanilər dövləti mövcud olmuşdur və həmin dövrdə körpünün dağılmış hissələri bərpa edilmişdir. Və digər dönəmlərdə hər dəfə döyüşlər və savaşlar bu körpünün müxtəlif tağlarını zədələyirdi, dağıdırdılar. Və qeyd etmək lazımdır ki, körpülərin eni 6 metr, hündürlükləri 10-12 metr fərqlənir
və uzunluqları isə 13 tağlı körpüdə 200 metrdir. Digər körpüdə isə bu 130 metrdən artıqdır. Yəni bu onu deməyə əsas verir ki, orta əsr memarlıqları sırasında, yəni körpü salınma işində bu Azərbaycanda memarlıq sənətinin necə bir inkişaf etdiyini göstərir. Və qeyd etmək lazımdır ki, bu körpü dünya əhəmiyyətli memarlıq abidəsi kimi tanınır. Əlbəttə. Və Sovet dönəmlərində belə 30-cu illərdə də SSR və İran deyəsən onun müəyyən hissələrini yenə də dağıdıblar. Belə bir məlumat oxudum ki, sanki insanlar bir-birləri ilə əlaqə yarada bilməsinlər. Biz bilirik ki, 1920-ci ildə Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Sovet hökumətinə qarşı Azərbaycanda o müstəqilliyin əldən getməsi ilə bağlı çoxlu mübarizələr aparılmışdı və hər dəfə də Sovet hökumətindən qaçmış bu mütərəqqi insanlar Araz çayını o üzünə keçirdilər. Və 30-cu illərdən başlayaraq SSR ilə İran arasında bu məsələlər müzakirə edildi və bundan sonra Sovet hökuməti xalqımızın qarşı özünün apardığı o çirkin siyasətlərindən biri də məhz bu körpünün, bu abidənin dağıdılması oldu. Və beləliklə Xudafərin körpüsü, daha doğrusu körpüləri dağıntıya məruz qaldı. İllərlə nə qədər bizə qarşı haqsızlıqlar olub, bayaq söylədiyimiz şey. İncidiblər bizim. İncidiblər. Həmişə elə bir ki, belə bir məqsəd yönlü şəkildə. Bəli, bizim tarixi abidələrimizə qarşı da bir qəsf var. Bizim yer adlarımızın dəyişdirilməsinə qarşı da bir qısqançlıq hissi həmişə olubdur bizim düşmənlərimiz tərəfindən. Və Xudafərin körpüləri özünün digər faciəsini isə bildiyimiz kimi müstəqillikdən sonra Ermənistanla Azərbaycan arasında baş vermiş bu qarşıdurmada aldı ki, Cəbrayıl rayonu 1993-cü ilin işğal edildikdə məhz erməni quldurları tərəfindən körpü dağıdıldı. Elə bu tarixi danışmaq istəyərdik. Körpü əhəmiyyətini həm də 1-2-ci Qarabağ müharibəsində də itirmədi. Elə əhəmiyyətini diqqətdə saxlayaraq da ermənilər tərəfindən dəfələrlə tarixi obyekt kimi, tarixi abidə kimi onlara qarşı səhv davranışları oldu, daha doğrusu körpüyə qarşı. Biz istəyirdik ki, Xudafərin körpüsü müharibə illərini necə keçirdi? Nələri itirdik, nələri bərpa etməyə ehtiyac var orada? Xudafərin körpüsü bildiyimiz kimi ermənilər özü də çox yaxşı bilirlər ki, bu Azərbaycanın tarixində, Azərbaycan Milli Azadlıq Hərəkatında bu körpünün çox böyük bir mənası var. Bizim üçün simvoldur. Bəli, bizim üçün bir simvoldur. Həm də bu körpü özü bir anlıq belə düşünək, Güney ilə Quzey Azərbaycanın birləşdirilməsini göstərir. Məhz bu körpü sübut edir ki, bu ikisi bir torpaqlardırlar. Yəni, bu sadəcə olaraq siyasi mənada yox, coğrafi mənada ayrı düşmüş bir əraziləri birləşdirməkdən ötürüdür. Yəni, bunun təkcə xarici bir ölkə kimi deyildir. Yəni, bu simvolika kimi bunu qələmə vermək lazımdır. Və qeyd etmək lazımdır ki, 11-ci əsrdə, 12-ci əsrdə Azərbaycanda çay üzərində belə körpülər çoxdur. Hətta Güney Azərbaycanda Qızılüzən çayında da bax, bu tipli körpülər vardır. Hətta Qazax rayonu ərazisində də sınıq körpü vardır ki, o da məhz bu tipli memarlıq nümunəsidir. Və Xudafərin körpüsünün o aşırımlarından biri hansı ki dağıntıya məruz qalıbdır, o yerli xalq arasında, xüsusilə Güney Azərbaycanda bəzən sınıq körpü də adlandırılır. Yəni, məsələn, məhz bu sınıq körpü anlaşı o deməkdir ki, bu tarixən zədələrə məruz qalmışdır. Və ermənilər öncə qeyd etdiyiniz kimi 1993-cü ilin avqustunda Kəlbəcər Cəbrayıl rayonu işğal edilən zaman onlar ümumiyyətlə Azərbaycan ərazisindəki bütün tarixi abidələrə qarşı bir vandalizm siyasəti həyata keçirirdilər. Qədim Romada vandallar şəhərin bütün memarı qabidələrini dağıtdığı kimi onlar nəinki dağıdırdılar, hətta onları belə deyək ki, qirilərə yanaşdırırdılar, erməniləşdirirdilər deyək. Və onlar məhz bu körpünün bu hissələrini dağıtmaqla onu sübut etməyə çalışırdılar ki, yəni burada Azərbaycan memarlığının izləri olmasın. Burada əsas məqsədin biri o idi. Yəni heç də qisas almaq deyil. Yəni çünki o dünya əhəmiyyətli bir memarlıq abidəsi idi. Həm o Azərbaycan xalqının və Azərbaycan ərazisinin böyük olduğunu göstərirdi. Yəni bu körpü yox olardısa bu o demək anlayış verir ki, kontakt yəni, artır. Hə? Bəli, yəni o ayrı bir ərazidir, bura ayrı bir ərazidir. İşte gəldi tarixi nə gedəndə ki, bu harda nə vaxt salınıb, aydın olur ki, həmin vaxt burada dövlət olub, dövlət başçısını kim, hansı dövlət olub, bəli. Azərbaycan dilli olub ya, bütün bunlar əslində nə qədər qədim olduğumuzun sübutunu göstərir. Əlbəttə bu həm bizim dövlətçilik tariximizin bir sübutudur ki, 11-ci əsr mərkəzi, yəni paytaxtı Gəncə şəhəri olan
Şəddadilər dövlətinin hökmdarları tərəfindən salınıbdır. Bu körpü Azərbaycan memarlığı nümunəsidir və qeyd etdiyim kimi həmin əsr Azərbaycan intiba əsridir. Azərbaycanda təkcə yəni bir o ərazidə körpü salınmayıbdır. Digər çaylarda da bu körpülər salınıbdır. Az öncə qeyd etdim ki, sonradan dağılmış sınıq körpüdür. Həmçinin məsələn bu dövrdə Azərbaycan memarlığının müxtəlif nümunələr vardır ki, mövzumuzdan biraz kənara çıxsaq deyə bilərik ki, Naxçıvanda memar Əcəmi Əbubəkir Naxçıvan tərəfindən də bizim memarlıq abidələrimiz vardır. Yəni bu tarixi bağı onlar qoparmaqla sübut etmək istəyirlər ki, bu ərazidə yəni Azərbaycan xalqına aid heç bir memarlıq abidəsi yoxdur. Şəfa müəllim, siz misal üçün Güney Azərbaycandakı körpünü dediniz, misal kimi çəkdiniz, sonra Qazaxdakı sınıq körpünü dediniz, sonra indi Naxçıvanı da yada saldınız. Bəs dünya körpüləri ilə biz müqayisə edə bilərikmi Xudafərin körpüsünü? Həm tarixi nöqtəyi nəzərdən, həm də bir sənət əsəri kimi. Əlbəttə, ilk olaraq onu deyə bilərik ki, iri çaydaşları üzərində körpünün bu cür belə salınması və orada xüsusi ornamentlərin olması, orta əsrlərin ilkin memarlıq nümunələrin orada əks edildiyini biz görə bilərik. Yəni, burada sanki bir təkcə sıradan bir çay üzərindən keçmək üçün körpü deyil, onun özü həm də bir tarixi abidədir. O körpünün aşırımları arasındakı olan o məsafələr, orada müəyyən körpü salmanın texnologiyasının hətta o dövrdə Azərbaycanda necə inkişaf etdiyini biz deyə bilərik. Bu sahədə bizim çox hörmətli professorumuz Cəfər Qiyasinin əsərləri var ki, biz bunu orada görə bilərik ki, daha çox tədqiqatlarında öz əksini tapıbdır ki, bu körpünün memarlıqla baxımının təkcə həm də bir arxeoloji etnografik məlumatlar da burada əks olunur. O ki, qaldı körpünün dünya əhəmiyyəti olmasını, bəli, bu da çox doğru bir sualdır. Bilirik ki, Azərbaycan şimaldan cənuba və şərqdən qərbə gedən tarixi İpək yolunun üzərində yerləşən bir dövlətdir. Və məhz bu körpüdən də orta əsr karvanları istifadə etmişlər. Çünki o dövrdə bildik ki, Vahid Azərbaycan dövləti olubdur və Araz çayı yalnız coğrafi baxımından bu dövlətlərin ərazisini ayırmışdır və bu baxımdan körpü iqtisadi əhəmiyyətə malik idi və bu körpüdən istifadə edən orta əsr karvanları şərqdən qərbə gələrək məhz bu körpüdən istifadə edirdilər. Və bu da onu deməyə əsas verir ki, o dövrdə Azərbaycan dünya iqtisadi məkanında da öz sözünü deyirdi və bu körpülərin çox böyük bir logistik əhəmiyyət də vardır. Və biz bugün də görürük ki, vətən müharibəsində bizim torpaqlarımız işğaldan azad edildikdən sonra Azərbaycan yenə də təkcə Cənubi Qafqazda deyil, dünyada əsas logistik bir mərkəzə çevrilməkdədir. Elə bu nüansı nəzərə alaq ki, daşınmalarda əhəmiyyətli rol oynayıbdır. Əgər istənilən vaxt müəyyən yerlərə gedib gəlməyə körpüdən istifadə ediblər insanlar və yaxud da hərbi məqsədlərlə, demək ki, bu körpü həm də yaxın ərazidə yaşayan insanların həyatı təsir edib. Onların sosial rəngarəngliyinə, yeni şeyləri birbaşa o körpü vasitəsindən gələn tacirlərdən, gələn qonaqlardan, keçən karvanlardan alıblar. Bəs bu körpünün həm də insanların inkişafına, sosial həyatının, rifahının dəyişməyinə necə təsir olubdur? Yəni, yol üstündə olublar sanki həmişə. Doğru qeyd edirsiniz. Qeyd etmək lazımdır ki, Araz çayının şimalında və cənubunda yaşayan bu Azərbaycan xalqı vahid bir xalqdır. Və biz qeyd etməliyik ki, bu eyni tayfalar, eyni xalqlar bir-biri ilə kommunikasiyaya girmək üçün də bu körpüdən istifadə edirdilər. Bəzən, məsələn, Azərbaycan-Rusiya imperiyası tərəfindən işğal edildikdən sonra bu körpü vasitəsilə mütərəqqi insanlar, çarizmin siyasətini qəbul etməyənlər o tayı keçirdilər. Və bəzən də biz sonraki dönəmlərdə görürük, İranda qacarların rejimindən də cana doyan mütərəqqi insanlar da məsələn bu tərəfə keçirdilər. Və ondan başqa hər iki bilir ki, əhali bir-birinə yəni qohum xalq idilər. Yəni eyni xalqdılar. Və ona görə də körpüdən istifadə etmək onların həm də bir sosial münasibətlərinin möhkəmlənməsi baxımından da çox mühüm bir əhəmiyyət var. Məsəl üçün, Cəbrayılın sakinlərinə necə təsir edib, onların həm də iqtisadi baxımından. Çünki adətən bu cür nöqtələrdə yerləşən insanlar daha, belə deyək, müasir deməzdim, amma qaynayıb qarışan olurlar xaricdən. Bizdə, misal üçün, Şimalda da, Balakənzə, Qatala da, Qazax da, misal üçün, daim sərhəddədirlərsə, yenilik birbaşa ora gəlib gedir, xaricdən gəlib gedənlər birinci ən yaxın olaraq qonaq gəlirlər. Həm onlar yeniliyi birinci özləri bilirlər, həm də harasa getməyə daha ürəkli olurlar.
Doğrudur. Bu miqrasiya məsələləri, yer dəyişmələr, müxtəlif iqtisadi münasibətlərdən irəli gələn bu cür əlaqələr səhrətyanı ölkələrdə özünü daha çox göstərir və bunu bəzən səhrətyanı turizm anlayışı var müasir dünya turizm sektorunda və bu baxımında qiymətləndirmək olar. Xudafər köprüsünün Azərbaycan hissəsi Cəbrayıl şəhərində, İran hissəsi isə Xudafərin şəhərində yerləşir və hər iki ərazidə yaşayanlar da məhz elə azərbaycanlılardırlar. Və bu onu demək əsas verir ki, bu körpü, yəni özü də belə monumental bir körpü, orta əsr memarlığının ən bariz nümunələrindən biridir bu. Yəni dünya həmin dövrdə dünyanın müxtəlif ölkələrində salınmış körpülərlə Xudafərin körpülərini cəsarətlə müqayisə etmək olar. Hətta biraz da irəli gedərək deyə bilərik ki, bu körpünün özündə o müxtəlif naxışlar, o ornamentlərin olması, orada o çay daşlarından, texnologiyadan məharətlə istifadə edilməsini biz görə bilərik və onun belə deyək səliqə ilə salınması və daha da dözümlü olmasını biz deyə bilərik ki, bu körpü yəni sıradan bir körpü deyildir. Bu körpü o qədər qəribə bir şeydir ki, biz uşaqlıqda məktəb kitablarımızda həmişə onu görürdük, Şəhriyarın şeirlərinin yanında və bizim üçün həmişə həsrətin simvolu olub, gözyaş. İndi isə qürur simvoludur. Və madam ki, bugün bizim üçün o qürur simvoludur. Bəs bugün və bugündən sonra biz keçdiyi tam keçmiş illər öncə bundan baş verən hadisələrə, tariximizə, bugün qürurumuz və fəxarətçisimiz. Bəs sabah? Biz Xudafər körpüsünə bir qeyd etdiyimiz kimi simvol kimi baxırıq. Azərbaycan xalqının bütövləşməsi. Və biz özü də bu Xudafərin körpüsünün Azərbaycan bayrağının sancılması torpaqlarımızın işğaldan azad edilməsi ilə bir dövrə düşdü və özü də ora Azərbaycan bayrağının sancılması qeyd etdiyimiz kimi müstəqilliyimizin elan edildiyi, yəni dövlət müstəqilliyinin bərpa olunduğu bir günə düşdü. Bunun özü də bir subliminal mesajdır ki, Azərbaycan özünün bütün tarixi torpaqlarını bərpa etməlidir. Yəni bu çox böyük bir missiyadır. Bu biraz düzdür, populist səslənə bilər. Amma hər halda biz qeyd etməliyik ki, artıq Azərbaycan öz, yəni ölkə başçısı qeyd etdiyi kimi, Azərbaycan indi təkcə öz ərazisindəki yox, dünyada yaşayan bütün Azərbaycanlıların vətənidir və onların hər birinin hüquqlarını qorumağa qadirdir. Amma eyni zamanda dövlət başçımız həmişə deyir ki, bizim başqa ölkələrin ərazi bütövlüyünə işimiz yoxdur. Bəli, biz yalnız öz ərazi bütövlüyümüzü qoruyuruq, yəni əsas bu vacibdir. Yeri gəlmişkən, yaxşı xatırlayıram o şəkilləri, videonu daha doğrusu. Məhz ilk gedən yerlərdən, çünki ilk belə də işğaldan qaytardığımız yer də məhz həmin ərazi idi, Xudafərin körpüsü ətrafı. İlk getdikləri yer dövlət başçımızın və Mehriban xanımın elə oraydı. Çox belə yaxşı yadımdadır, gözümün qabağındadır ki, necə orada gəzirdilər və biraz daşlıqdır filan, su çətindir gəzmək, kömək eləyirdi, əlindən tuturdu, qaldırırdı birlikdə. Və o qədər gözəl, o qədər, bilirsiniz necə, orada elə bir hisslərdi ki, o artıq doğmalıqdır da, başa düşürsünüz, biz sanki ölkə və ölkənin əsas adamları, yəni ailə başçısı, ölkə bir ailədir, ailə başçısı və biz övladlar baxırıq, sevinirik və deyirik ki, biz də nə vaxtsa ora gedəcəyik, mən hələ olmamışam. Ona görə o havanı hiss edə bilmirəm. Düz deyil, əslində mənim də elə bilavasitə ora gəlirdim, gedirdim ki, biz də orada olmaq istəyirik və o gözəl abidələrin hər birini, o torpağın qoxusunu, havanın hərarətini hiss etmək istəyirik qəlbimizlə, ruhumuzla. Doğru qeyd edirsiniz ki, ölkə başçısının həm də Ali Baş Komandan kimi oradan foto şəkli paylaşmasının özü də çox bir tarixi əhəmiyyətə malik idi. Ha, foto da var idi, video da var idi. Hər şey var idi. Bəli, bəli. Bütün o görüntülər bizim hafizəmizdə, beynimizdə, ruhumuzda. Siz necə olmuşsunuz orada? İndi bax, yəni artıq... Təəssüf ki, Xudafərin son iki ildə arasında olmamışıq. Düzdür, işğaldan azad edilmiş bölgələrdə, xüsusilə Şuşa şəhərində olmuşam. Olmuşuz. Dəfələrlə bir tarixçi kimi. Bir dəfə olmuşuq. Özdə ilk dəfə keçirilən beynəlxalq elmi konfransda olmuşuq. Ha. Hətta Cıdır düzündə biz xaricdən gəlmiş alimlərlə birlikdə rəqs etmişsiniz. Müzakirələr etmişik. Müzakirələr. Necədir bu bir tarixçi kimi təəssüratlarınız? Çünki siz bu işin içindəsiniz, siz tarixçisiniz. Sizin yanaşmanız yenə təsir edir. Doğrudan da əslində bir var ki, siz tarixi oxuya-oxuya və bu tarix bizim deyildi və yana-yana bu tarixə nəzər salırsan və birdən-birə sən artıq dünya gözüylə bütün oxuduqlarını, bildiklərini birər-birər görüb, gəzib, izləyə bilirsən. Şuşanın işğal edilməsi və digər bölgələrin işğal edilməsi bizim təbii ki, uşaqlıq illərimizə, yəni yeniyetmək dövrünə düşür və bu bizim, belə deyək də, ağlımızın
kəsən bir dövr olduğuna göre bu bize çok büyük bir psixoloji zərbələr vurmuşdu. Ve sonraki dövrdə de biz bunu gördük ki, necə deyirlər, artık biz torpaqlarımız işğal altında kaldı. Ve bizim sonraki tələbəli illərimizdə de biz her defa bu işğaldan azad edilməklə bağlı fikirlər səsləndirəndə de bu bize o kadar da real görünmürdü. Hatta biz hərbi xidmətdə olarkən de, orada hərbi and içərkən de bir söz vardı ki, lazım gələrsə vətənim uğrunda canımdan keçməyə hazıram. Hmm. Və biz fikirləşirdik ki, görəsən o tarixi gün nə vaxt olacaqdı. Amma o tarixi gün, ölkə babası deyən kimi, hər şeyin zamanı var. Bir il sonra gec olardı, bir il əvvəl tez olardı, belə bir yaxşı ifadə işlətdi. Və məhz o 2020-ci ildə baş verdi və o torpaqlar işğaldan azad edildi. Və Şuşa şəhərində olarkən və mən Şuşaya gedərkən təkcə bir torpağı işğaldan olunmuş vətəndaş və tarixçi kimi yox, həm də bir çox dərin təəssüratla getdim. Təbii ki, orada ermənilərin həyata keçmiş olduqları bir vandalizm gördüm. Yəni bütün tarix abidələr yerlə yeksan edilmişdi və bunlar sadəcə olaraq onu da məhsus verdi ki, bu torpaqlar onların öz torpaqları olmadığına görə yer üzündə siliblər. Silirlər. Ama biz hamısını bərpa edəcəyik, hər şey gözəl, artıq proses başlanır. Biz sizi təbrik edirik. Bugünkü bayramlar münasibətilə, həm də ona görə ki, tarixçi kimi gedib Şuşada doldunuz, gördünüz onu. Çox sağ olun, təşəkkür edirik. Allah bizim şəhidlərimizə də rəhmət eləsin ki, bizə qaytardılar həmin o torpaqları. Milli Azərbaycan Tarixi Muzeyinin Vətən Müharibəsi Fondunun müdürü, tarixçi Şəfa Mövsümüydü. Bizim qonağımız Şəfa Mövsümov. Biz sizinlə sağollaşırıq, amma qısa aradan sonra qayıdırıq bura. Bizim növbəti qonaqlarımız olacaq, növbəti mövzumuz olacaq. Təşəkkürlər. Sizə uğurlar. Sağ olun.